Xocalıda kütləvi məzarlıqda aşkar edilən insan qalıqlarının sayı 18-ə çatıb. Müayinə zamanı qalıqların azı 18 nəfər şəxsə məxsus olması, onların müxtəlif üsullarla işgəncə, fiziki zorakılıq və qeyri-insani rəftara məruz qalmaları, fərdi şəkildə və mənsub olduqları dinin tələblərinə uyğun qaydada dəfin olunmamaları, həmişə tapıla bilmələri üçün lazımi qaydada qorunmaları və nişanlanmalarının təmin olunmaması müəyyən edilib. Aşkar edilən sümük fragmentlərindən bəzilərinin 4 nəfər azyaşlıya aid olması ehtimal edilir. Bununla yanaşı məhkəmə genetik ekspertizasının hazırki mərhələsində 8 nəfərin şəxsiyyəti müəyyən edilib. Onlar Xocalı rayonundan Ağəli Əliyev, Sürəyya Əliyeva, Akif Mahmudov, Xəzər Səlimov, Tamilla Səlimova, Xankəndi şəhərindən isə Əli Cavadov, İsmail İsmailov, Bəsirə Məhərrəmovadır. İstintak materiallarına əsasən qeyd edilən şəxslərin hamısı 1992-ci il fevralın 26-sında Xocalı rayonu ərazisində itkin düşüb.